O cümleden vazifeli şahslara qarşı. Bir neçəsi cəzalandırıldı karantin rejimini pozduqlarına görə. Eyni zamanda biz əfsuslar olsun ki, bu vəziyyətdə deyə bilərəm ki, milli xainlərin də üzünü gördük. Kasıbın malına, ərzaq payına göz tikən xaindir. Bunun başqa adı yoxdur. Bu oğru deyil. Bu, yəni, kiçik bir həcmli cinayət deyil. Heydər Əliyev fondu tərəfindən göndərilən ərzaq paylarına sahib çıxmaq istəyən vəzifəli şəxslərin hərəkətində nə demək olar? Ancaq xəyanət. Mən demişəm, bir də demək istəyirəm ki, bir çoxları bu pandemiyanı müharibə adlandırır. Və müharibə əslində göz qabağındadır. Belə olan şəraitdə belə addımlara nə ad vermək olar? Ona görə bu adamların cəzalandırılması qaçılmazdır. Eyni zamanda indiki şəraitdə xüsusilə kasıb adamların maaşını mənimsəmək, ictimai işlərə cəlb edilən vətəndaşların ödəniş kartlarını götürüb ondan pul çəkmək, bu da xəyanətdir. Və son müddət ərzində həbs olunan icra başçılarının 5-i də bu bəd əməllərdə təqsirləndirilir. Və son həbslər də onu göstərir. Bu icra başçılarının iş otaqlarından, onların yaxınlarının, köməkçilərinin iş otaqlarından yüzlərlə ödəmə kartı çıxır. Yüzlər. Son mənə verilən məlumata görə, son tutulan icra başçısının iş otağından 114 ödəmə kartı çıxır. Bu nədir bu kart? Biz bu kartı veririk özünə iş tapa bilməyənlərə. Əvvəl də verirdik. İndi 30 min, 40 min ildə belə adamları biz cəlb edirdik ictimai işlərə. Hansısa binanın rənglənməsi, yaxud da ki, indi bağçaya onların xidmət etməsi və digər işlərə. Və onlar minimum əmək haqqı səviyyəsində maaş alırlar. Bugün 250 man. Amma bu, onlara çatacaq kartlar icra başçıları tərəfindən götürülür. Ondan sonra onlara çatacaq o pullar mənimsənilir. Və o kasıb adamlar da işsiz və pulsuz qalır. Bu, adi cinayətdirmi? Yox, bu xəyanətdir. Bunun başqa adı yoxdur. Və indiki şəraitdə də bunu davam edirlər. Bu adamlarda vicdan deyilən şey yoxdur. Vicdanı tam itiriblər. Və biz belə ünsürlərə qarşı bundan sonra da amansız mübarizə aparacaq. Bugün bütün cəmiyyətimizin sağlam qüvvələri bir amal ətrafında birləşib ki, bu vəziyyətdən az itkilərlə çıxaq, insanları qoruyaq, xəstələri sağaldaq, həkimləri qoruyaq ki, onlar insanları qorusunlar, özlərini qorusunlar. Ona görə belə bir vəziyyətdə, belə çirkin addımların atılması tamamilə qəbul edilməzdir və bir də demək istəyirəm ki, bu addımları, bu cinayətləri törədənlər layiqli cəzasını alacaqdır.